İran deməli yük maşınlarının Qarabağ ərazisinə keçməsinə qadağa qoyulub və bununla da Qarabağ və Laçın koridoruna deməli İran yük maşınları keçməyəcək və bunun müqabilində də Azərbaycan tərəfi həmin o saxladığı yük maşınını deməli sürücülərini geri qaytarıb. Bu açılıma gedəcəkdirsə İran. Nəyə görə bu qədər gərginlik yaradırdı? Açığı deyim ki, İran'ın bundan evvel attığı adımlar açığı deyim, şoka düşmüş bir adamın davranışlarına benzedi. Yani öyle bir gayri adi İran hareketler elədi ki, mesela 400 tankı getirdi, 500 tank bizim sərhədimizdə, 5000 tane kater getirip Xəzər dənizində güya təlim keçmək, Azərbaycanı hədələmək, raketlə vuracağım, İran qoşunları sabah Azərbaycanda olacaq, bunu eləyəcək, siyanizmdə bizi ittiham eləmək və s. Amma açıq deyim ki, Azərbaycan İranın bu çabalamaların o qədər təmkinli, soyuqqanlı və yerli yerində cavab verdi. İran baxdı, gördü ki, bunun təsəvvüründə olan Azərbaycan yoxdur burada. İranın Azərbaycan haqqında təsəvvürü yanlış idi. Fikrim çatır. Zəif, qabiliyyətsiz, diplomatik uğur olmayan, tərəfdaşlar olmayan, nə bilim gücü olmayan bir dövlət. Ona görə deyib, əvvəlcə başda necə başda? Balaca uşaq, başın tumarını. Amma prosesin gedişində gördü ki, qabağındakı bu balaca Azərbaycan bunun özündən qat-qat güclüdür. Nə məna güclüdür? Birinci, tərəfdaşlaşdığına görə. İranın bir dənə bu məsələlərdə tərəfini saxlayan olmadı. Hətta Ermənistan onun tərəfini saxlamadı. Güya ilk baxışda Ermənistana görə başladı bu proses. Amma Ermənistan onun tərəfini saxlamadı. O hava yolunu bağladı, Ermənistan Ermənistan açdı. dərəlaşdı. İndi Zəngəzur dəhlizini açdı. İran dedi bu bizim üçün strateji əhəmiyyətlidir, qoymarıq açılsın. Ermənistan sən kimsə mən öz ərazimdən dəhliz verim. Sən kimsə mən necə mane ola bilərəm? Azərbaycan isə bunun əksinə. Baxdı gördü ki, Azərbaycan bütün dünyanı müdafiə edir. Müttəfiqlərini demirəm, Pakistan, Türkiyə aktiv addımlar atdı. Amma baxdı gördü ki, İsrail'də, Amerika'da, Avropa ölkələrində və plus öz içərisində Azərbaycan türkləri çox ciddi bir milli mövqe qoydular ortalığa. Və açıq-açığına orada seçim qarşısında dövləti yox, milləti millət seçdi. Millət Azərbaycan türkləri öz dövlətlərini yox, öz millətlərinə üstünlük verdilər. Bu çox ciddi bir məsələdir. İran bundan çox ciddi dərslər götürməlidir. Üçüncü məsələ, baxmayaraq ki, İran düşünürdü ki, bu təzyiqlər Azərbaycan geriyə addım atacaq, Azərbaycan susacaq və s. Əksinə baxdı, gördü ki, Azərbaycan, İranın Azərbaycanda 30 il yaratdığı o köklər var ki, bunların hamısını kəsdi. Və bundan sonra da o proses davam edəcək. Yəni artıq Azərbaycanla İran, Azərbaycan uzun illər İrana göstərdiyi dostluq münasibətlərindən bəhrələnə bilməyəcək əvvəlcilər kimi. Hətta biz özümüz siyasi partiyalar belə, məsələn şəxsən mən özümü deyirəm, Ərəbə deyirəm, ardıcıl ol Azərbaycanda bəzi qüvvələrin yeri düşdüyü düşmədə anti-İran mövqələrinə qarşı mübarizə aparmışdıq. Yadınıza gəlin. Həmişə İsrailin qarşısında, Amerikanın qarşısında İranı müdafiə eləmişdir. İraq məsələsində İranı müdafiə eləmişdir. Başqa beynəlxalq hadisələrdə də İrana haqsız ittihamlar olunur. Həmişə İranı müdafiə eləmişdir. Amma bundan sonra kim İranı müdafiə eləyir? İran bu qədər açıq-açıq erməni-pərəst bir mövqə nümayiş elətdiyi bir vaxtda, bu qədər anti-Azərbaycan mövqə nümayiş elədi. Bu qədər Azərbaycanı yer üzündən silərəm, bu dilinlə Azərbaycanla dərdən bir dövlət. Hansı, heç siyasi partiya liderini qoyurum, hansı ağılsız bir adam İranı müdafiə edə bilər? Bunların ən böyük bir ikinci bir ümidləri də onda idi ki, Azərbaycanda uzun illərdir bu dini kəsim var. Bəli, bəli. Bu dini kəsimi bunlar Şiyadan çox İranın təmsilçiləri və İranın maraqlarını müdafiə edən bir elektorat kimi təsəvvür eləyirlər. Tamamilə yanlış bir təsəvvürdür. Çünki niyə? Azərbaycan biz müstəqil Sovet hökumətinin vaxtında bilirsiniz də din bizdə həddən artıq dini sahədə problemlər yaranmışdı. Hə. Öz din xadimlərimiz lazım olan vəzifələri yenitirə bilirdi. O azadlıq əldə etdikdən sonra İran ayətullahlarının və s. göstərdiyi yolda bizim Şiya qardaşlarımızın da öz təriqətlərində İrəliyə getmələri üçün bir vasilə oldu. Təhsil getdi, bəzi adam orada təhsil aldı, onu bunu. Amma heç bir Azərbaycan şiə seçim qarşısında dövlətlə İranın ayətullahını seçmək, dövləti qoyub, milləti qoyub. Əgər İrandakı Azərbaycan türkü dövlətlə millət arasında seçilir, milləti seçirsə,
Azərbaycandakı Azərbaycan türkü millətlə İran dövləti arasında seçim, İran dövlətini seçə. Əgər İrandakı Azərbaycanlı Azərbaycan türkü seçmirsə, Şimali Azərbaycan türkü necə öz dövlətini və millətini İrana qurban verir? Bunu hesablaya bilmədilər. Bunlar elə bilirlər ki, bizim şiələrimizin öz əhl-i beyti olan məhəbbəti, nə bilim, şiə adət ənəsi olan bağlılığı İran dövlətinin siyasətində dəstək vermək üçün əsas olacaq. Elə əvvəlcədən də ondan burada apardığı işin mahiyyəti bundan ibarətdir. Amma biz bilirik ki, bu mümkün deyil. İslam dininin də mahiyyətinə ziddir. Allah Teala Quranda nə deyir? Sərhədlərinizi qoruyun. Kimlə? Dövlət sərhədi var. Hər bir şiə İranla da bizim sərhədlərimizi qorumalı qanı bazına və yaxud da vətənə məhəbbət imandandır. Və yaxud da məsələn haqqın yanında dayanın ki, ədalət bərqərar olsun. Yoxsa ortaqda bir burada mənim 3000 şəhidim var, 10000 qazim var. Sən də gedib həmin erməniyə dəstək versən. Hər şeyi qoyuram qıraqda. Beynəlxalq hüquqa görə işğalcı dövlətə hər hansı bir ad altında dəstək vermək cinayətdir. Beynəlxalq hüquqa görə. İran 30 ildir bu cinayət edib. Adam qoyub ki, Ermənistanla biz qonşuyuq, biz Ermənistanla əlaqələr saxlayıq. Axı beynəlxalq hüquqa görə bu işğalcıdır. Sən bunu blokadaya açıq şəkildə yazılıb ki, bütün dünya dövlətləri İşğalçı tərəfi blokada almalıdır. İşğala məruz qalan tərəfə kömək eləsən isə, məni blokada alıb işğalçıya dəstək veribsən. Yəni beynəlxalq hüququ pozubsan. Həm ilahi hüququ pozubsan. Müsəlman müsəlmanın qardaşıdır. Sən gəlib deyirsən ki, mən erməni ilə qardaşam. Ruhani deyirdi ki, biz bir milləti iki din. Halbuki ermənilərlə fasların heç bir qan qardaşlığı yoxdur. Onların ifadə etdiyi kimi. Çünki ermənilər hibrit millətdir. Bunun 50% qıpçaq türkləridir. Bu vaxtı ilə Rusiyadan köçürülüb ora. Albaniya dövrünə, yəni 9-cu əsrdə. Bir qırpı haylar da bunlar da Fransadan çıxar. Bunu bütün dünya alimləri də bilir. Erməni alimi. Bunun Farsa nə aidiyyatı var? Hə, bunlar gəliblər. Müəyyən bir dövrdə bir neçə əsr İranın ərazisində, xüsusən Qacariyyə dövründə səfərəmiş şəkildə yaşayıblar. Bu deməkdir ki, bu ermənilər də bilirsən də, harada yaşayıblar o xalqın dilin, sözlərini götürüblər. Hə, bunların da indi kim ki o İrandan bura köçürdü İrəvan xanlığına, dillərində çoxlu erməni şey, fars sözləri də var. Eləyə qalsın 100 mində Azərbaycan sözü. Onda biz deyək ki, elə ermənilərlə Azərbaycanla qan qardaşıdır. Yəni, beynəlxalq hüquqa görə cinayət edib İran, erməniyə verdiyi dəstəyinə. Və İslam'a da zid bir addım atır. Bunu hamımız başa düşürük. Belə bir halda Azərbaycan vətəndaşı laf radikal şey olsun. O niyə İran dövlətinimizdə? Onda bu manqurt ola bilər. Yalnız manqurt ola bilər ki, təsir altına düşmür. Təsir altına düşmür. Yəni bu manqurt olub agent ola bilər də. Bu başqa cürə ola bilməz axı ki, məsələn, bax indi bir çox müsəlman dövləti vuruşur. Suriyadan Türkiyə vuruşur, düzdürmü? Suriyadan İran da vuruşur. İran xeyri olan orada tutaq ki, məsələn, müsəlman dövlət niyə vuruşur orada? İraq müsəlman dövlət niyə vuruşur orada? Biz xristiyanla vuruşuruq, sən gəlib xristiyanı müdafiə edirsən. Kim tadı nə demişdir? Və yəni güc nisbəti də Azərbaycan xeyrinədir, hər tərəfli götürəndə. Və mən bir dəfə demişdim, bu 44 günlük müharibənin bir çox nəticələri var. O nəticələrin bir Azərbaycan nüfuzun qalxması da odur, budur, bu başqa ərazilərimizin azad olunmasıdır və s. Amma bunun iki dənə də beynəlxalq nəticəsi olacaq. Bir nəticə Azərbaycan Birləşməsi məsələsidir. İranın qıcıqlandıran, narahat edən məsələlərdən də biri Azərbaycanın Birləşməsi məsələsinin gündəmə gəlməsidir. Bəli, bəlkə də birincisi olur. İkinci məsələ isə Turanın yaranmasıdır. Bəli, bu da Firdovsidən bu tərəfə Farslarla Türklər arasında gedən o tarixi mifik qarşıdurmanın yeni bir təzahürüdür. Başqa bir şey yoxdur burada.